Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Milli Məclisin COVID-19-a yoluxmuş əməkdaşlarına 500 manat məbləğində maddi yardım edilib. Bu barədə Milli Məclisin son plenar iclasında deyilib. Bundan sonra koronavirusa yoluxmuş bütün vətəndaşlara hökumət tərəfindən maddi yardımın edilməsi məsələsi müzakirə olunmağa başlayıb. Ötən günkü çıxışıma görə üzr istəyirəm Tahir Kərimli, bəs indiki halda koronavirusa yoluxmuş şəxslərə maddi yardımın göstərilməsi mümkündürmü? Millət vəkili Fazil Mustafa Bakıpost, AZA həm bu məsələ, həm də ümumiyyətlə ölkədə pandemiyaya qarşı aparılan mübarizə ilə bağlı ilginç açıqlama verib. O bildirib ki, Milli Məclisin COVID-ə yoluxmuş əməkdaşlarına maddi yardımın edilməsi məsələsi düzgün təqdim olunmayıb və buna görə də cəmiyyətdə çaşqınlıq yaranıb.